Salam değerli izleyiciler, evvelceden ben bu studiyada uşaqlar için ayrılmış bu özümün yerimde belə bir veriliş çektiğim için sizden özür istedim ve çok arzu edirim ki uşaqlar buna bakmasınlar. Mən nə barədə danışmaq istedim? Deməli, müharibədən əvvəl biz Space televiziyasında qonaq olmuşdum. Mən və bir neçə youtuber dostlarım, deyim də, Azərbaycanlılar dostlarım. Və orada belə bir mübahisəmiz düşdü. Ruslan adında, YouTube'da adı Zevs olan bir gənclə. O dedi ki, mən böyük bir riskə girmişəm, erməni bayrağı yandırmışam. Mən də təbii ki, buna etiraz elədim. Dedim ki, sən erməni bayrağını niyə yandırırdın? Bu mücadilə və mübarizə solu deyil. Sən get bayrağı sərhəddə, bizim hansı ki, ermənilər bizim torpaqlarımıza təcavüz eləmişdi. Həmin yerlərdə, döyüşdə erməninin bayrağını yandır da, ayaqla da. Amma burada klaviatur arxasında oturub erməni bayrağı yandırdım və mən mübarizə apardım demək doğru deyil. Mən belə demişəm və Space kanalı da bu hissələr əlbəttə efirə gedib, amma həmin oğlan Zeus montajı yaxşı bacardığı üçün özünə lazım olan hissələri kəsir saxlayır, lazım olmayanı atır. Və mən orada bir də verilişin sonuna yaxın idi məsələ. Bir daha mən orada xatırladıram, kim istəyir Space Marketindən götürər ki, hər bir ölkənin bayrağı özünə müqəddəsdir. Əgər bugün mən burada erməni bayrağını klaviatur arxasında yandırıramsa, erməni də orada mənim bayrağımı yandıracaq. Mən bunları istəmirəm. Bu mübarizə yolu deyil. Biz mübarizəmizi döyüşdə sərhədlərdə aparmalıyıq. Və Zevs də dedi ki, müharibə başlasa gedəcəm. Aradan bir neçə gün keçəndən sonra müharibə başladı və müharibə dönəmində də bu veriliş efirə getdi. Mən o sözümün üstündə yenə dururam, hansısa ölkənin bayrağını, nə bilim, nəyinisə yandırmaq, ayaqlamaq, bunlar heç də mübarizə sulu deyil. Mübarizə sulu mənim, müzəffər ordumun, mənim qalib əskərlərimin, Qarabağda işğal altında olan ərazilərimizi ki, bir-bir azad eləyirdi, o mənsurların bayrağını yerə atırdı, tapdalayırdı. Bax, budur mübarizə sulu. Mən buna görə təbrik edirəm ordumuzu, mən fəxr edirəm Azərbaycan ordusunla ki, belə bir qalibiyyəti bizə yaşatdılar. Və əskərlərimiz özləri də videoları var, hamınızda görmüşsünüz ki, əskərlərimiz də klaviatur arxasında oturanlara mesaj göndərirlər ki, bu mübarizə sulu deyil, belə olmaz, gəlin burada döyüşün özünüzü göstərin. Təbii ki, müharibəyə kim gedəcək, kim getməyəcək, bu mənim işim deyil. Ancaq mənim işim budur ki, siz tamaşaçılardan soruşmaq. Biriniz soruşdunuz mu ki, ay Ruslan, sən döyüşə getmədin, yaxşı elədin. Heç olmasa səfərbərlikdən keçmişdin mi? İki qardaşdılar, ikisi də döyüş yaşında və sağlam. Səfərbərlikdən, qeydiyyatdan keçmişdiniz, məlbət də keçməyiblər. Ancaq mən irada etdim, müharibədən əvvəldən mən səfərbərlikdən, qeydiyyatdan keçmişdim. Təbii ki, mənim oğullarım olan yerdə mən gedib döyüşəsi deyildim. Ancaq mən orada tip bacısı olardım, mən orada aşbaz olardım, ana bacı olardım onların. Yəni, mən öz işimi görmüşdüm. Mən bu vətənə əgər döyüşə biləcək oğul verməmişəmsə, mən özüm bu vətən üçün nəsə eləməliydim. Bugünə qədər də mənim yaradıcılığımı izləyənlər, bilənlər, bilmirəm, bilirsinizmi? Mən Azərbaycan Yazıçılar Birliyinin üzvü, Azərbaycan Jurnalistlər Birliyinin üzvü, Uluslararası Aktiv Sanatçılar Birliyinin üzvü və Prezident Təqaüdçüsü İradə Aytiləm. Özüm də 10 kitab müəllifiyəm. Bu kitablarımın da 3-ü döyüşlərə həsr olunub. Biri Böyük Vətən müharibəsində qəhrəmanlıqlar göstərmiş el oğlumuz Partizan Mirdamət Seyidov haqqında, biri 1-ci Qarabağ müharibəsində Gədəbəy döyüşlərində vuruşmuş şəhidimiz Həsənov Əhməd barədə sənədli roman və biri də Seyfəli şəhidləri adında 22 şəhiddən ibarət o çiftlər toplusudur. Və bu kitablardan əlavə mən o qədər şəhidlər haqqında yazmışam ki, yəni bu mətbuatda, Azərbaycan mətbuatında, hətta Azərbaycandan kənarda daim işıqlandırılıb. Və mənim bugünkü fəaliyyətim də Baxca TV-də uşaqlar üçün verilişlər aparmaqdır. Bax, bu mənim fəaliyyətim, izləyin, baxın, əgər mən bugünə qədər, bu yaşıma qədər hansısa bir ölkəyə xələl gələcək, hərəkət eləmişəmsə, nəsə yazı yazmışamsa, onda siz məni qınayın. Mən sizlə razılaşacağım və mən onu da deyirəm ki, vurguluyuram ki,
birbaşa prezidentin etimad göstərdiyi təqaüdçüsü, mən prezident təqaüdçüsüm, etimad göstərdiyi yazıçıya olan həqarət bütün ölkəyə olan həqarətdir. Və bunu da bu Ruslan adında gəncimiz elədi. Bundan əlavə, bu veriliş ərəfəsində Gəncədə bilirsiniz ki, bu döyüş vaxtında Gəncəyə raketlər atıldı və raket, ilk raket Gəncəyə düşən gündən mən getdim Gəncədə oldum. Həmin raketlərin mən müharibə qorxusu deyim, çox qorxuludur müharibə, çox dəhşətlidir. Həmin ağrımı, həmin acını, həmin qorxunu mən birbaşa hadisə yerlərində olaraq yaşadım, gördüm. Klaviatur arxasında oturub qəhrəmanlıq eləmədim. Və mən bundan əlavə nəyi demək istəyirəm? Sonra mən yenə susmuşdum, yəni istəmirdim ki, bir gəncə mən nəsə gənclə mən nə danışım, nə edeyim? Gəncdir də, eybi yoxdur deyib susurdum. Sonra bu gəncə hadisələrindən sonra bizim çox doğmam ailəmdən olan mənim şəhidim oldu, mənim orada başım qarışdı. Vurdum, gəldim ki, mən nələr baş verib. Bütün sosial şəbəkələrdə bu adam elə göstərib ki, İradə Aytel deyib ki, erməni bayrağı mənim üçün müqəddəsdir və özü belə bir video yayıb və özü mənim şəklimin üzərinə erməni bayrağı qoyub. Bax, burada susmadım. Burada mən susmadım. Mənim şəklimin üzərində erməni bayrağı və mən cua demişəm ki, erməni bayrağı mənim üçün müqəddəsdir. Onda mən götürdüm Daxili İşlər Nazirliyinə, ərizə ilə müraciət elədim və xahiş elədim ki, Space rəhbərliyindən siz arxivdən o verilişi çıxardın, baxın. Əgər orada mən elə söz demişəmsə, mən səhvəm. Çıxardın, baxın, görün, mən necə demişəm. Hətta mən düz oralarını kəsiblər, maraqlananlar bilər. Hətta mən orada demişəm ki, məni Elçin müəllim, xahiş edirəm, gəncləri mənim üstümə qaldırma. Çünki mən həmişə gəncliyin dəstəkçisi olmuşam. Mən döyüşlərdən kitablar yazan adamam, mən sərhəd nöqtələrində olan adamam. Bax, bunları da demişəm, kəsiblər, amma kim istəyirsə baxa bilər. Bizim hörmətli Daxili İşlər Nazirliyi də məsələni aydınlaşdırıb və məni çağırdılar ərizəmlə bağlı. Mən bir daha izahat yazdım. O, Ruslanı da çağırdılar və biz orada söhbət elədik çox mədəni şəkildə. Çox yumuşaq şəkildə, bilmirəm, mənim səmimiyyətimə məni tanıyanlar inanır və bilirlər. Orada o Ruslana heç bir təzyiq olmadı. Çünki Ruslan səhvini başa düşdü, izahat da yazdı ki, mən səhv eləmişəm. Çünki mən fikirləşdim ki, belə deyib, İradə Aytel, amma bu sözü deməyib. Çünki aydınlaşdırıldı, araşdırıldı. Və təkzib elədi, təkzib videosunu da yazdı ki, mən səhv eləmişəm, yanlış anlamışam. İradə Aytel, Baxçı TV haqqında da danışdı, mənim haqqımda da danışdı, gözəl bir video. Ancaq mən dedim ki, mən çox sağ ol, bunları elədim, amma mən bundan razılaşmıram. Çünki sən mənə bu iki ay ərzində maddi və mənəvi zərbə vurubsan. Bu maddi hansı yöndə izah dilədim. Mənəvi odur ki, mənim şəkimin üzərinə erməni bayrağı vurdum və sənin çoxlu sayda izləyicin və Zevs müəllim, sənin kütlə adlandırdığın, mən izləyicilərimi kütlə adlandırmıram, sənin kütlə adlandırdığın izləyicilərin və başladılar mənə söyüşlər yazıb həqarət eləməyə, hədələməyə falan. Bu mənim mənəvi təzminatımı da ödəməlisən. Və sən buna görə üzr istəməlisən. Qaldı maddi tərəfinə, sən mənə maddi zərər vurdun. Mən iki aydır yazı yaza bilmirəm. Mən yazı qanararından dolanan adamam. Mən iki aydır həkimlərdəyəm. Mənim sinirlərimi sən çox yaxşı şəkildə pozmağı bacardın. Ancaq bizim, hörmətli danışaçılar, izləyicilər, bizim telefon danışığımız var. Mən o danışığı da YouTube-a yerləşdirəcəm. Mən dönə-dönə deyirəm ki, Ruslana ki, Ruslan, özə deyirəm, sən rus dillisən, ola bilər ki, yanlış anlayarsan. Çox sözü deyirsən ki, anlamıram, filan-filan bəhanə gətirirsən. Mən səndən maddi təzminat yox, mən səndən mənəvi təzminat istəyirəm. Bu da üzr istəməyindir. Və orasını da demişəm ki, səs yazımız var. O yazını yenə deyirəm, yayılmayacağım. Və onu da dedim, Ruslan, hətta mən səndən oturub bir stəkan çay da içsəm, o çayın pulunu da mən verəcəm. Bax, bu sözü də demişəm. Və onun atası mənə pul təklif elədi, onun özü mənə pul təklif elədi, hamısı bizim səs yazısında var. Mən qəti surətdə dedim ki, hələ belə dedim, mən bugünə qədər, bu yaşıma qədər bir cümlə yazını da pulumla yazmamışam. Mənə pul lazım deyil, sən mənim mənəvi vurduğun zərbəni
mənəvi zərbənin təzminatını ödəməlisən. Sən məndən üzr istəməlisən. Sən haqsız yerə tamaşaçılara nə özünün kütlə dediklərinə məni öz istədiyin formada təqdim edibsən. Buna görə sən üzr istəməlisən. Və Ruslan getdi təzdən, biz razılaşandan sonra bir video çəkdi ki, banditizm məni hədəliyir, məni bilmirəm, evimdə rahat otura bilmirəm, iradə etel məndən pul istəyir, filan filan filan. Ruslan, sən, mən yenə deyirəm, Ruslan, sən bu şərləmələrinlə çox böyük səhvə yol verirsən, sən şantaj edirsən. Həm mənim polisimi şantaj edirsən, həm məni şantaj edirsən. Çünki mənim polisim orada sənlə çox mədəni davrandı. Deyirsən ki, radənin qohumudur. Yəni, bunlar bu sözləri deyəndə bir məsuliyyətini dərk edirsən. Mənim qohumum deyil, mən heç tanımıram o adamı. Mən ərzə yazmışam, ərzəmə görə mən ora dəvət ediblər. Və az da olsa vicdanla yanaş bu məsələyə ki, mən səndən nə cür danışdım? Oğlum dedim, balam dedim, mən sənə dedim, məndən dedim, canımdan nə hansı, sənə biləm ki, mənim hansısa əzam lazımdır, canımı qurban eləyərəm sənə, çünki bir Azərbaycan gəlincisən, bir Azərbaycanlısan, amma sən mənə vurduğun mənəvi o dediyin o erməni bayrağı mənim şəkilimin üstündə bu qəbul olunmazdı. İndi Ruslan, sən mənim polisimi də şərlədin. Sən iradə eteli də şərlədin və bütün bunlar səs yazısında var. Hamı görəcək ki, sənin bu iradə eteli deyil, erməni bayrağı mənim üçün müqəddəsdir. Bu sözdə yalandır, bunu özünü təqzib elədin. İkinci şərləməyin ki, iradə eteli məndən maddi təzminat istəyir. Bax, bu da səs yazısından görüləcək ki, bu da yalandır, bunu da təqzib eləyəcəksin. Əks halda, Ruslan, oğlum, yenə elə deyirəm, oğlum, əks halda, mən sənlə məhkəmədə görüşəcəm 148-ci maddə ilə. Çünki əlimdəki dəlil və sübutlar hamısı göstərir ki, sən mənə qarşı cinayətkarlıq edirsən, sən mənə qarşı təxribat aparırsan, sən bilmirəm, bu məncə mənə qarşı olan sənin bu təxribatın ölkəyə qarşı olan təxribatdır. Çünki iradə etir, bugünə qədər ölkəsi üçün əlindən gələni eləyib və bugündən sonra da eləyəcəkdir. Bir daha deyirəm, Ruslan, sən üzr istəməlisən. Üzr istəməsən, biz məhkəmədə görüşəcəyik, mütləq görüşəcəyik. İndi təkcə məndən üzr istəməli deyilsən. Mənim Daxili İşlər Nazirliyimdən də üzr istəməlisən. Və sonda yenə deyirəm ki, Ruslan, bizim Ali Baş Komandanımız, Prezidentimiz Cənab İlham Əliyev özü dönə-dönə deyib ki, biz müharibəni humanist yollarla aparırıq. Biz dinc əhali ilə müharibə aparmırıq. Biz onların inanclarınla müharibə aparmırıq. Biz öz sərhədimizdə onların hərbisinlə mübarizə aparırıq. Və Bakının göbəyində erməni kilsəsi var. O kilsəni biz qoruyuruq, saxlayırıq. Onda denən də, denən niyə saxlayırıq? Ermənini sevirik ona görə. Xeyr, biz ermənini sevirik deyə deyil bu. Biz özümüzü sevirik. Biz özümüzün inancımızı sevirik ki, başqalarının inancına hörmət qoyuruq. Biz Azərbaycan xalqı olaraq öz böyüklüyümüzü göstərdik və bundan sonra da göstərəcəyik. Ruslan, sən iradə etdən üzr istəməlisən. Və salam. Və mən də öz tamaşaçılarımdan üzr istəyirəm bu video üçün və bir daha sənin tamaşaçılarına, sənin dostlarına demək istəyirəm ki, həmişə bir sözü deyəndə bir fikirləşin ki, biz kimin haqqında danışırıq, nə haqqında danışırıq və onu bilin ki, əgər mən səni görmürəm, hüquq səni görmür, yanında heç kəs yoxdur, amma Tanrı görür, Allah görür, Allahınızdan qorxun. Bu qədər. Sağ olun.